Mən arzum var idi ki, ilahi deyirəm ki, görəsən mənim nə zamansa belə bir şirkətə, belə bir komandaya sahib ola bilərəm. Təbii ki, onlar hamısı istəməyə bağlı bir şeydir. Yəni dediyim kimi, yəni istəmək lazımdır, arzulamaq lazımdır. Və zaman nisbətində siz görəcəksiniz ki, siz arzuladığınız həyatı yaşayırsınız əslində. ...2016-cı ildə binalara GFL-lər təklif edəndə demək olar ki, çoxu, belə deyək də, bu sahədə çalışan adamlar bizi ignor edirdi. Deyirdi ki, yox, lazım deyil, bunun tələbi deyil. Elə qapılar olub ki, biz 3 il, 4 il dayanmadan, yəni həmin qapıları döymüş. Yəni göstərmiş ki, bizim belə texnologiyamız var. Bu texnologiya sizin işlərinizi asanlaşdıracaq, rahatlaşdıracaq, binalarınızı belə bu cür idarə edəcək, insanlar biometrik texnologiyalardan istifadə edəcək, mobil tətbiqdən istifadə edəcək. Amma birinci 3 ildə bizdə heç bir nəticə olmurdu. Demək olar ki, biz 3 il ərzində binalardan bağlı heç bir nəticə əldə edə bilmirdik. Çünki bu bazarı yaratmaq özü böyük bir güc tələb edir və davamlı olaraq sən pressing eləməlisən, insanlara göstərməlisən, inandırmalısan ki, bax bu günlərim artıq 50 il qabaqki olan standartlar, texnologiyalar dəyişib, bu günün artıq yeni tələbləri, standartlara formalaşıb. Biz bu standartlar və yeni tələblər əsasında fəaliyyət göstərməliyik. Bilirsiniz, bəzi şeylər var ki, onlar ənənəvi bizneslərdir, ənənəvi olaraq gəliblər. Yəni, bu şuuraltı bir prosesdir. Çünki tarixə də baxanda zaman-zaman biz görürük ki, bəzi prosesləri dəyişmək çox çətindir. Bu zaman lazım bunu dəyişmək üçün. Amma həmin zamanlar ərəfəsində biz ruhdan düşmədik, yenə də yolumuza davam edirdik və inanırdıq ki, bir gün artıq insanlar başa düşəcək ki, ümumiyyətlə, digər sahədə də çalışan sahibkarlar texnologiyanın həyatın bir parçası görəcəklər və qəbul edəcəklər. Və zaman nisbətində belə oldu və belə olmadı, davam edir. Əvvəl nisbət daha az şəkildə gedirsə, bugün daha sürətli şəkildə gedir yəni. Və qəbul edirlər, insanlar texnologiyanı və inkişafı qəbul edirlər artıq. Yəni bizim ağıllı məhsullar sizə imkan verir ki, istər evdə, istər dünya istənilən yerindən evinizi, otelinizi, binanızı tam rahat şəkildə idarə edəsiniz. Burada müxtəlif bizdə seriyalar mövcuddur. Bu məsəl üçün Supercar seriyasıdır. Məşhur dizaynerlərdən biri. Belə fantastik bir məhsulumuz var. Manoko seriyası üzərindən evdəki bütün cihazlar idarə edə bilərsiniz. Swiss seriyası var. Ortası Swarovski'dən olan Swarovski seriyası var. Bu kimi məhsullar var ki, bu məhsullar evlərə xüsusi estetik bir dizayn gətirir, görünüş gətirir. Əvvəllər də bizim evimizdə işıqlandırma düymələri, termostatlar, bu kimi cihazlar mövcud idi. Amma zaman keçdikcə bunlar tamamilə dəyişdi. Artıq yeni tələbin, yeni dövrün standartlarına uyğunlaşır. Burada bizim belə füturistik